Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Yeni iş həftəsində yenidən görüşürük. Yeni xəbərlər, yeni məlumatlarımız olacaq. Əlbəttə ki, onların təhlilini, təqdimatını və şərhini ekspertlərlə həyata keçirəcəyik yaxın 3 saat ərzində. Beləliklə, AR24-ün efirində işgüzar səhəri təqdim edirik. Salam Çinarə. Səban xeyir olsun, Rasim. Səbanınız xeyirli uğurlu açılsın. AR24-ün dəyərli izləyiciləri. İşgüzar səhər yeni həftədə hər zaman olduğu kimi 3 saat ərzində günün əsas xəbərlərinin müzakirəsini aparacaq. Əlbəttə ki, siyasi, iqtisadi və digər ekspertlərlə birgə bütün bu prosesi icra eləməyə çalışacağıq. İlkin olaraq anonslara diqqət yetirək, görək verilişimizin birinci hissəsində daha çox hansı mövzular ətrafında dayanacağıq. Həmişə olduğu kimi Ukrayna-Rusiya gərginliyi bu haqda danışacağıq və gərginliyi artmaqda davam edir. Münasibətlərin sabitləşmə ehtimalı varmı? Yəqin ki, bu haqda ətrafda siyasi şərhçilər elə studiyamızda müzakirələrimizi aparacaq. Yeni həftə, yeni planlar və yeni qərarlar. Planlarımıza isə birbaşa təsir eləyən amil havada. Həftənin hava proqnozu necə olacaq? Bizdən eşidəcəksiniz. Son dövrlər müşahidə edilən havalar fəsilə uyğun durumu. Ekspertlərin fikrincə, fevral ayı üçün havaların temperaturu bir qədər yüksəkdir. Bəs bunun səbəbləri nədir? Hansı ekoloji tarazının pozulma hadisələrinə biz qarşılaşırıq? Yenə dediyimiz kimi şərhçimiz olacaq, o haqda ekspertlərlə də danışacaq. Belə dəyərli izləyicilərimiz, anonsları təqdim etdiyimizə görə indi sıra media gündəmindədir. Görək, həm yerli, həm də dünya mətbuatının əsas səhifəsində bu səhər saatlarında hansı xəbərlər var? Manşət gündəmdə olan iki xəbərimizi sizə çatdıraq. Bu gün Mehriban xanım Əliyevanın Azərbaycanın birinci vitse-prezidenti kimi fəaliyyətə başlamasından 5 il ötür. 2017-ci ildən bu vəzifədə olan Mehriban Əliyeva ölkənin inkişafı istiqamətində bir sıra layihələrin icrasına təkan verdi, şərait yaratdı və bundan əvvəl Mehriban xanım Əliyeva 2005-2017-ci illərdə Milli Məclisin deputatı olub. Xatırladaq ki, ölkəmizdə 2016-cı ildə keçirilmiş referendum konstitusiyaya uyğun olaraq dəyişikliklər nəticəsində vitse-prezident institutunu təsis edildi. Qum kəndinə təqribən 3 kilometr məsafədə yerləşən İli Su Dövlət Təbiət Qoruğunun ərazisində yanğın baş verib. Əraziyə Qax Dövlət Yanğından Mühafizə hissəsinin 50 nəfərli şəxsi heyəti cəlb olunub. Ümumilikdə 100 nəfər yanğının söndürülməsi istiqamətində işlər aparıb və yanğın 2 saatdan sonra lokallaşdırılıb. İlkin məlumata görə yanğın nəticəsində quruq ərazisində təxminən 3 hektar ərazidə quru ağac yanıb. Elə qeyd elədiyimiz kimi bir az sonra elə bu haqda da biz danışacağıq. Həm dünyada və ölkədə ekoloji fəlakətlərin sayı artmaqda davam edir. Bunun səbəbləri nədir? Ekspertlərimiz bu barədə yəqin ki, biz ətraflı danışacaqla. İndi isə Ukrayna-Rusiya münasibətlərindən dair son məlumatları sizə çatdıraq. Polşa və Birləşmiş Ştatların hərbi qulluqçuları Respublikanın cənub-şərqində birgə təlimdə keçirilirlər. Bu barədə Polşanın Müdafiə Naziri Maris Blaşak məlumat verib və onun sözlərinə görə Amerikanın 82-ci hava desant divizyasının əsgərləri ilə birgə təlimləri başlanılıb və məqsəd NATO-nun şərq cinahında təhlükəsizliyi ardıcıl olaraq gücləndirməkdir. Və digər bir məlumatı da diqqətinizə çatdırmaq istəyirik və xüsusilə də nəzərə alsaq ki, verilişimizin birinci hissəsində daha çox Rusiya-Ukrayna münaqişəsindən danışacağıq. Proseslər nəyi göstərəcək bu haqda müzakirə aparacağıq. Artıq bir neçə gündür ki, bu istiqamətdə mütəmadi müzakirələr aparırıq siyasi şərhçilərlə. Elə bugün də çalışacağıq ki, hadisələrin gedişatını şərh etsinlər. Rusiya-Ukraynanın silahlanmasından narahatdır. Bu barədə Rusiyanın Vaşinqtondakı səfiri CBS telekanalına müsahibəsində bildirib. Rusiyanın Birləşmiş Ştatlar üçün təhlükə yaratmadığını və Ukraynanı təhdid etmədiyini də o öz müsahibəsində qeyd edib. Rusiya və eyni zamanda Amerika Birləşmiş Ştatları lideri Avropada görüşmək niyyətindədirlər. Bununla bağlı növbəti xəbərimiz var. Fransa prezidenti Emmanuel Macron, Rusiya dövlət başçısı Vladimir Putin və Birləşmiş Ştatlar lideri Joe Biden arasında zirvə görüşünün keçirilməsi təklifi ilə çıxış edib. Samitin yalnız Rusiya-Ukraynaya hərbi müdaxilə etmədiyi təqdirdə baş tutacağı qeyd olunub. Zirvə görüşünün keçirilməsi ilə bağlı detalları Rusiya Xarici İşlər Naziri Sergey Lavrov və Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken fevral ayının 24-də keçiriləcək görüşdə aydınlaşdıracaqlar və qeyd elədiyimiz kimi əsas danışacağımız məsələlər elə məhz
bundan ibarət olacaq. Bəli, qeyd edək ki, Emmanuel Macron həm Vladimir Putin'dən, həm də Zelenski'dən danışıb, telefon danışığı keçirib və bir sıra məsələlər müzakirə olunub. Vasitəçi kimi Fransanın aktiv mövqeyindən də danışacağıq. Hansısa nəticələr əldə oluna bilərmi bu mütəmadi telefon danışıqlarından sonra? Bu istiqamətdə də müzakirəmiz olacaq. Birləşmiş Ştatların isə Moskvadakı səfirliyi Rusiyada yaşayan Amerikalılara mümkün terror aktları ilə bağlı xəbər dərdarlıq edib. Məlumatda Moskva və Sankt-Peterburqda Rusiyanın Ukrayna ilə sərhədi boyunca yerləşən ərazilərdə ticarət mərkəzləri, dəmir yolu və metro stansiyaları, insanların sıx toplaşdığı digər yerlərdə terror təhlükəsinin mövcudluğu vurğulanıb. Bununla bağlı bir daha qeyd edək ki, Birləşmiş Ştatların Moskvadakı səfirliyi bir daha xəbərdarlıq edib və əhalini orada yaşayan amerikalıları diqqətli olmağa çağırıb. Slovakiya hökuməti isə ötən ilin noyabr ayının 25-də koronavirusa görə respublikada tətbiq olunmuş fövqəladə vəziyyəti sabahdan ləğv etməyi planlaşdırır. Ölkədə əksər sosial məhdudiyyətlər fevral ayının 28-dən ləğv olunacaq. Bu barədə Respublikanın baş naziri Eduard Heger məlumat verib. Fevralın son günündən sonra ölkədə yalnız kütləvi tədbirlərdə iştirak edənlərin sayına məhdudiyyətlər və tibbi maska taxmaq öhdəliyi tətbiq olunacaq. Martın sonunda isə kütləvi tədbirlərdə iştirakçıların sayına qoyulan məhdudiyyətlərin aradan qaldırılması nəzərdə tutulur. Bəli, dünyanın COVID-19 mənzərəsinə nəzər yetirdikdə məlum olur ki, bir çox ölkələr artıq yumşadılmalara gedirlər və bəzi sərt qaydaları ləğv edirlər. Baxmayaraq ki, yoluxma sayı hələ də yüksəkdir həm ölkəmizdə, həm də dünyanın bir çox yerində yenə də biz yüksək yoluxma halı müşahidə edirik. Dəyərli izləyicilərimiz, media gündəmində yer alan əsas xəbərləri diqqətinizə çatdırdıq. İndi isə sıra sosial şəbəkələrin gündəmindədir. Görək, sosial şəbəkələrdə hansı məlumatlar paylaşılıb? Bu həftə Xocalı soyqırımının 30 illiyini qeyd edəcəyik həm ölkəmizdə, həm də ölkəmiz hüdudlarının kənarda bu tədbirlər geniş surətdə tərkibdə qeyd ediləcək ilə. İş xəbərimiz də bununla bağlıdır və ötən gün geniş paylaşımlarda biz sosial şəbəkələrdə gördük. Gürcüstanın paytaxtı Tbilisi-də Xocalıya Ədalət adlı sərgi açılıb. Xocalı soyqırımının 30-cu il dönümünə həsr olunan tədbir Azərbaycanın Gürcüstandakı səfirliyi və Mirzə Fətəli Axundov adına Azərbaycan Mədəniyyəti Muzeyinin birgə təşkilatçılığı ilə təşkil olunub. Açılış mərasimində Azərbaycanın təhsil naziri Emin Əmrullayev, Azərbaycanın Gürcüstandakı səfiri Faiq Quliyev, diplomatik korpus təmsilçiləri, Gürcüstan ictimaiyyəti nümayəndələri və eyni zamanda Xocalı faciəsinin Gürcüstanlı şahidləri və onların yaxınları da iştirak ediblər və sərgiyə başdan gətirilən Xocalı faciəsini əks etdirən 60-a yaxın rəsm əsəri, heykəlciklər və taxta üzərində oyma işləri təqdim olunub. Ekspozisiyada Azərbaycanın 44 günlük vətən müharibəsində əldə etdiyi zəfər mövzusunda rəsmlər də yer alıb. Sərgi fevral ayının 23-ünədək ziyarətçilər üçün açıq olacaq. Bəli, Tbilisi-də olan soydaşlarımız da həmin sərgiyə baş çəkə bilərlər. Fevralın 23-ünə kimi hələ ki açıq olacaq. Digər bir məlumat da var. Daha doğrusu, sosial şəbəkələrdə diqqətinizi çəkən bu mövzu ətrafında da danışmaq istəyərdik. Çinin paytaxtı Pekində keçirilən qış olimpiya oyunları başa çatıb və yarışın bağlanış mərasimi Pekin Milli Stadionunda yalnız yerli azarkeşlərin iştirakına gerçəkləşib. Əvvəlcə Çin bayrağı meydanın mərkəzinə gətirilib və dövlət himni səsləndirilib. Rəsmi çıxışlardan sonra isə Beynəlxalq Olimpiya Komitəsinin prezidenti Thomas Bach Pekin 2022 qış olimpiadasını bağlı elan edib. Daha sonra isə olimpiya məşəli söndürülüb. Amma nəzərə alaq ki, paralimpiya oyunlarda keçiriləcək martda və ilk dəfə Azərbaycanda paralimpiya oyunlarında da, qış paralimpiya oyunlarında da iştirak eləyəcək və Azərbaycanı Mehman Ramazanzadə təmsil eləyəcək. Martın 9-unda onun çıxışı gözlənilir. Belə dəyərli izləyicilərimiz, digər sosial şəbəkə xəbərləri də var. İstəyərdik onları da diqqətinizə çatdıraq. Daha sonra xüsusilə də elə sosial şəbəkələrin sonuncu xəbəri olan Ukrayna-Rusiya məsələsinə dair də müzakirə aparacaq. Elə sosial şəbəkələrin də hal-hazırda təqdim edəcəyimiz sonuncu paylaşımda məsələ bu mövzu ilə bağlıdır. Almaniyada keçirilən 58-ci Münhen Təhlükəsizlik Konfransı başa çatdı.
3 gün davam edən konferansa dünyanın fərqli ölkələrindən 600-dən çox siyasətçi, hüquq müdafiəçiləri, elmi və biznes dairələrinin nümayəndələri qatıldılar. Konferans sosial medianın da gündəmində xeyli yer tutdu. Sosial mediada ən çox paylaşılan videosu Vladimir Zelenskinin çıxışından sonra onun ayaqda alqışlanması oldu. Xatırladaq ki, Rusiya 1999-cu ildən bəri ilk dəfə rəsmi səviyyədə bu tədbirdə iştirak eləmədi. Və dediyimiz kimi, bu da bizim danışacağımız, ətraflı müzakirə edəcəyimiz mövzu olacaq, əlbəttə siyasi şərhçi ilə birlikdə. Bəli, təbii ki, nəzərə alsaq ki, Fransa Prezidenti Emmanuel Macronun vasitəçiliyi ilə Rusiya və Birləşmiş Ştatlar Prezidentləri də görüşə bilər, zirvə görüşünün təşkil olunması gündəmdədir. Bu nə dərəcədə realdır, bu istiqamətdə danışacaq və xüsusilə də şərt ondan ibarətdir ki, gərək Rusiya Ukraynaya hücum etməsin. Bu deməkdir ki, vaxt bir az da uzana bilər, yoxsa Rusiya kiçik də olsa hərbi əməliyyatları artıq başlayacaq. Bu istiqamətdə müzakirə aparacaq və studiyamızın qonağı siyasi şərhçi Fərhad Məmmədovdur. Fərhad bəy, zəhmət olmasa buyurun studiyaya, xoş gördük sizə. Sağ olun, xoş xeyir olsun. Fərhad bəy ilə qeyd olunan liderlərin görüşü barədə istəyərdik sizin gözləntilərinizi öyrənək. Görüş Avropada keçiriləcək, tərəflərin bir-birləri qarşısında şərtləri var. Hesab edirsinizmi bu müharibənin qarşısını görüşə ala bilər? Düşünürəm ki, bu qərbin növbəti addımıdır. Çünki Rusiya dekabr ayında o məşhur ultimatumu təqdim edəndə uzun-uzadı diplomatik danışıqlara getməyəcəyini bəyan etmişdi. Qərb isə əksinə olaraq bu məsələləri uzun müzakirələrə salmaq istəyir ki, bu gərginliyi aradan qalxsın. Və fikir versəz görərsiniz ki, Qərbin əsas simaları, bu əsasən ABŞ prezidenti, dövlət katibi, onlar dəqiq tarixlər deyirlər Rusiyanın hücumu ilə bağlı. Amma daha sonra bir neçə gün qalmış Avropa liderləri Rusiyaya gəlir. Hətta ayın 16-sına planlaşdırılan hücumu günü Almaniya kansleri Rusiyaya gəlmişdi və beləliklə də 2 gün, 3 gün, 5 gün belə deyək də o gözlənilən müharibəni onlar yubadırlar. Bu da həmçinin o həyata keçirilən bu diplomatik savaşın bir tərkib hissəsidir ki, hər zaman Rusiyaya bir addım atmaq və bu prosesi uzatmaq. Çünki hamı anlayır ki, o boyda qoşunu ordunu sərhəddə saxlamaq, hər hansısa bir müvəqqəti yerləşiblər də onlar. Təlim zamanı üçün 5 gün, 10 gün. Amma onları bir ay, ay yarım saxlamaq, əlbəttə bu Rusiya Silahlı Qüvvələrinin hətta hazırlıq belə deyək, səviyyəsini də aşağı salır. Eyni zamanda əsas məsələlərlə bağlı müəyyən irəliləyişlər mövcud. Yəni, Rusiyanın ən vacib saydığı NATO-nun genişlənməməsi və məhz ABŞ tərəfindən bu zəmanətin verilməsi qeyri-real görsənsə də, amma Avropa liderləri tərəfindən artıq bu fikirlər səslənibdir. Və Macronla Putinin sonuncu danışıqlarında da məhz Avropadan bu cür zəmanətin verilməsi məsələsi müzakirə olunur. Yəni, ABŞ öz simasını qoruyur. Amma Avropa liderləri artıq bu haqda açıq şəkildə, Almaniya kansleri də bildirib ki, yaxın və orta vadəli gələcəkdə Ukraynanı NATO sıralarında görmürlər. Digər tərəfdən, raket sistemlərinin yerləşdirilməsi ilə bağlı da ABŞ-ın təklifi var ki, bu müzakirə olunandır və hətta onların orada yerləşdirilməməsi məsələsidir. Aktuallaşıb və bu istiqamətdə ABŞ-a yardımçı İranla olan sazişin yaxın bir ay, ay yarım ərzində imzalanmasıdır. Çünki bu raket kompleksləri vaxtı ilə İranla münasibətlər gərginləşəndə Şərqi Avropada yerləşdirilməsi planlaşdırılır. İndi Rusiya bunu özündən qarşı hesab edir, amma ABŞ-ın belə deyək də, rəsmi şəkildə səbəbi məhz İran edir. Əgər İran təhlükəsi ortadan qalxırsa, o raket sistemlərinin Şərqi Avropada yerləşdirilməsinə də lüzum qalmır.
O ki qaldı üçüncü məsələ, bu da Ukrayna və Donbas məsələsidir. Burada əlbəttə fikir ayrılıqları var. Çünki her şey hesablanıb təkcə Ukrayna hakimiyyəti, ümumiyyətlə Ukraynaların fikirlərindən başqa. Yəni Rusiya ilə Avropa liderləri, Rusiya ilə ABŞ səviyyəsində müzakirə oluna bilər. Amma əgər buna Ukrayna qarşıdırsa və Ukrayna prezidenti Zelenski də Münkendə çıxışda açıq aydın bildirdi ki, Avropa ölkələrinin liderləri, ələxsus Fransa və Almanya liderləri ona təziqlər edir ki, o Minsk sazişlərinin şərtlərini yerinə yetirsin. O isə buna getmir və ümumiyyətlə bu sazişi Ukrayna üçün böyük bir fəlakət hesab edir. Yəni bütün bax bu hesablamalar indi ona gətirib çıxardır ki, əsas təziq Ukrayna rəhbərliyinədir. Çünki əsas məsələlərlə bağlı Qərb və Rusiya deməzdim ki, uzlaşıblar, amma müharibə müstəvisindən diplomatik müstəviyə keçidə razılaşırlar. Təkcə qalır bir məsələ, o da Ukrayna və Donbas məsələsidir. Çünki Rusiya o qədər də etibar etmir Qərb tərəfdaşlarına. Tərəfdaş deməzdim, yəni ölkələr liderlərinə və Ukraynada Donbas üçün xüsusi status istəyir. Və bu xüsusi status artıq Ukraynanın NATO-ya daxil olmasını qarşısına alacaqdır. Bu da Minsk sazişlərində var. Fərhad bəy, demək olar ki, hər bir mövzu ətrafında qısa da olsa əhatə elədiniz, amma biraz detallı danışaq, bir məqamı vuruladınız ki, fevralın 16-sında da müharibə olacağı deyilirdi, amma bu da diplomatiyanın elə bir parçasıdır. Joe Biden bu fikri söylədiyi ilə bağlı mətbuatda məlumat yayıldı, daha sonra isə Ned Price bunu təksib elədi, yəni belə bir fikrin doğru olmadığını bildirdi. Bu dəfə də Emmanuel Macronun vasitəçiliyi ilə Birləşmiş Ştatlar və Rusiya prezidentinin görüşəcəyi söylənilir, amma yenə də şərt ondan ibarətdir ki, Rusiya hərbi müdaxilə etməzsə Ukraynaya. Bu da bir siyasətin bir parçasıdırmı? Yəni, Rusiyanı davamlı şəkildə az öncə söylədiniz ki, Rusiya üçün də asan deyil həmin qoşunları orada saxlamaq. Bu həm də Rusiyanın əleyhinə işləyə bilərmi indiki mərhələdə? Əlbəttə işləyə bilər. Çünki həm belə deyək, Donbas vilayətindən 10 minlərlə insan evakuasiya olunur. Hətta deyilənə görə yaxın günlərdə bu 100 minlərlə hesablanacaqdır. Nə Rostov, nə Belqorod vilayətləri hansılar ki, o Donbasa həm sərhəd bölgələrdir, o boyda insanın qəbul edilməsini planlaşdırmır. Yəni ki, bu hazır infrastruktur yoxdur onları qarşılamaq üçün. Və aprelin sonuna qədər də kifayət qədər soyuqdur. Digər tərəfdən Rusiyada görsənir ki, Rusiya qərb bu dekabrdan başlayan gərginlikdə artıq son akordlar vurulur və əsəb oyunu belə deyək də həyata keçirilir. Günlər, saatlar, bax siz də görsətdiniz sosial şəbəkələrdə xəbərlər gedir ki, ABŞ səfirliyi Moskvada terror aktlarının keçirilməsidir. Bu da bir hibrid müharibəsinin informasiya hissəsinin bir parçasıdır, vacib bir parçasıdır. Düşünürəm ki, əlbəttə Macronun vasitəçiliyi, ümumiyyətlə, Fransanın vasitəçiliyi postsovet məkanında hələ ki, yaxşı bir şey gətirib çıxartmayıbdır. Biz 2008-ci Rusiya-Gürcüstan müharibəsini gördük, eyni zamanda həmin o Minsk sazişlərini gördük, Almanya-Fransa ilə Normand formatını gördük ki, bu son nəticədə zəifin məcbur edilməsinə gətirib çıxardan bir prosesə çevrilir. Yəni, zəif Gürcüstan idi, onun maraqları hesabına atəşkəs nail olundu, eyni cürdə Ukraynada. Əsuslar olsun ki, Türkiyə prezidentinin təşəbbüsü Qərb tərəfindən, Rusiya tərəfindən yox. Maraqlısı odur ki, Rusiya tərəfi qəbul eləyir bunu və digər formatlardan imtina eləyib Ukrayna ilə Türkiyədə görüşməyə üstünlük verir. Amma görünən odur ki, Qərb, ABŞ əsas vasitəçi kimi Fransanı seçir, Macrona stavka olunur. Bunun səbəbi sizcə nədir? Bunun səbəbi Türkiyənin növbəti dəfə, belə deyək, yeni deməzdim, amma ki, bəli, yeni məkanda, yəni Türkiyə üçün ənənəvi bölgədə, amma yeni bir məkanda yenidən rolunun artırılmasıdır. Fikir versəz görərsiniz ki, Bidenın son iki müttəfiqlərlə, bax belə adlanır, müttəfiqlərlə video bağlantı iclaslarında
NATO'nun bütün ölkələri, Büyük Britaniya, amma Türkiyə iştirak eləmir. Yəni bu da göstərir ki, ABŞ özü Türkiyəni Ukrayna məsələlərindən kənar saxlamaq istəyir. Bu da düşünürəm ki, Qərbin böyük bir səhvidir. Fərhad bəy, elə yeri gəlmişəm, Makron və Putinin bir telefon danışığı oldu və Donbas üzrə bir təmas qrupunun görüşünü təşkil edilməsi barədə bir razılıq əldə olundu və deyilənlərə görə bu saatlarda, bu gün ərzində bu görüşlər təşkil olunmalıdır. Bilmək istəyərdik, artıq Rusiya və Qərb, eyni zamanda Ukrayna mətbuatı fərqli məlumatlar yayırlar. Ötən gün ərzində 100-dən artıq bu vilayətdə atəşkəs rejimi pozulub, atışma olub. Yəni, savaşın iç qığılcımları artıq görünməyə başlayıb. Donbasda baş verən proseslər müharibəyə gətirib çıxara bilərmi və təmas qrupun görüşü sizə nə üçün vacibdir? Təmas qrupu bu vaxtı ilə formalaşdırılan bir danışıq platformasıdır ki, orada birbaşa olaraq hal-hazırda yerdə olan vəziyyəti nəzarətdə saxlamaq, kiçik lokal atışmaları böyük müharibəyə gətirib çıxartmaması üçün bir kontakt qrupudur. İndi onu yenidən belə deyək də canlandırmaq əlbəttə ki Fransa tərəfindən təklif olunan məsələdir. Çünki Macron Putinlə görüşdə də belə bir maraqlı ifadə səsləndirmişdi ki, biz hal-hazırki ziddiyyətləri artıq formalaşan sistemlər daxilində həll etməliyik. Yəni bu yeni ATƏT formalaşdırmamalıyıq, yeni Helsinki aktını imzalamalıyıq. Çünki onlar da yaxşı anlayırlar ki, əgər belə bir qlobal səviyyədə proses başlasa, Avropa subyektdən obyektə çevriləcəkdir və əsas müzakirələr ABŞ və Rusiya arasında olacaqdır. Ona görə bunlar hal-hazırki olan mexanizmləri istifadə edərək müharibəni önləmək istəyirlər. Əlbəttə, Donbasda olan proseslər böyük müharibə gətirib çıxarda bilər. Yəni, bu şans var, çünki təmas xətti var. Çünki ordular bir-birinə üz-üzə dayanıbdır. Onların arasında hər hansısa bir ayrıcı bir qüvvə yoxdur. Və hər bir lokal bir provokasiya böyük bir müharibə gətirib çıxarda bilər. Və Rusiyada Belarusiya ilə birlikdə təlimləri uzatmaq haqqında qərar verdi. Bu da deməkdir ki, ordunun çəkilməsi sözləri, hansılar ki, 3 gün bundan qabaq səslənmişdi, o qədər səmimi görsənmir. Yəni, ordu hələ yerində qalmışdı və bütün bu görüntülər o qədər də həqiqət uyğun deyil. Yəni, Rusiya hələ də bu təzyiq mexanizmini istifadə edə bilər. Ortada çox maraqlı bir məsələ var ki, qlobal səviyyədə, yəni NATO genişlənməməsi, raket sistemlərinin ortadan qaldırılması, bu məsələlər artıq müəyyən irəliləyişlər var. Bir dənə bax, bu yəni, Rusiya elə təsirat yaranır ki, Rusiya daha çox almaq istəyir son anda. Ukraynadan daha çox təzyiq göstərib, onu Minsk sazişinin yerinə yetirilməsi üçün növbəti öhdəliyin götürülməsini istəyir. Amma düşünürəm ki, bu Ukraynada keçməyəcək. Çünki Ukrayna 2014-cü ilin Ukraynası deyil. Milli birlik daha üst səviyyədədir. Siyasi partiyalar arasında olmasa da cəmiyyət hissəsində çox yüksək istiqamət səviyyədədir. Silahlanma artıq keçibdir və Rusiya rəsmiləri artıq bunu xüsusi olaraq qeyd edir. Yəni, Ukrayna artıq 2014-cü il Ukraynası deyil. O, özü ilə hesablaşmağa məcbur edir. Hətta müharibə olsa belə. Fərhad bəy, burada Qərbin maraqlarından danışdıq. Rusiyanın da maraqları haqqında məlumat verdiniz və Ukrayna indi meydana çevrilib, amma Ukrayna da həmin Ukrayna deyil deyə fikrinizi bildirdiniz və Türkiyənin bu məsələdən sıxışdırıldığını söylədiniz, amma ötən gün elə prezidentin sözçüsü İbrahim Kalının bir açıqlaması var idi və söylədi ki, biz Vladimir Putinlə telefon danışığı aparacağıq. Yəni Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan və Vladimir Putin arasında bu telefon danışığı reallaşandan sonra yenidən biz görüş təklifini gündəmə gətirəcəyik. Bunu Ukrayna prezidenti ilə də müzakirə etmişik. Türkiyə indiki mərhələdə Rusiya və Ukrayna prizmasından baxanda məsələnin hansı hissəsindədir? Yəni, Rusiya və Ukrayna bu məsələ istəyir, yanaşarmı? Qərbi bilirik. Yanaşar əgərləri digər formatlardan imtina edirsə və yaxud digər formatlar özünü diskreditasiya etsə, bu alternativ bir platformadır ki, orada onlar danışa bilərdir. Və yadınıza salım ki, Türkiyə rəsmiləri fevralda Putinin Türkiyəyə səfərini
elan etmişdiler. Lakin bu səfər bugünə qədər ayın 21-idir. Hələ ki hazırlıq gedir. Hələ ki hazırlıq gedir və yekun cavab yoxdur. Çünki ortada əsas vasitəçi Fransa var və Qərb də öz mesajlarını Fransa vasitəsilə Rusiyaya çatdırır. Bu da Rusiya üçün çox vacibdir. Əgərləri Rusiya düşünərsə ki, o məsələləri parçalayır. Çünki bütün məsələlər bir vahid sənəddədir, ultimatumda. Həm NATO-nun genişlənməməsi, raket sistemləri, Ukrayna, Donbas məsələsi hamısı bir sənəddədir. Əgər Rusiya düşünsə ki, o məsələləri parçalayır, Qərblə daha çox NATO raket sistemləri müzakirə edəcək, Ukrayna isə Türkiyə vasitəsilə məsələlər həll edəcək, onda hə, Türkiyənin platforması, yəni onun məkanı məqbul sayıla bilər. Amma hal-hazırda biz bunu görmürük. Təşəkkürümüzü bildirik Fərhad bəy, minnətdarıq studiyamıza gəldiyiniz üçün, fikirlərinizi söylədiyiniz üçün. Belə dəyərli izləyicilərimiz, Ukrayna-Rusiya məsələsinə baxış keçirdik və siyasi şərhçimiz geniş şərhlərini, rəylərini verdi və hadisələrin gedişatı haqqında öz fikirlərini bildirdi. İndi isə keçək digər mövzumuza. Dünyanı narahat edən əsas məsələlərdən biri də məhz ekoloji problemlərdir, ekoloji böhrandır ki, hal-hazırda təkcə Azərbaycanda bütün dünya ölkələri bunu yaşayır. Yer gəlmişəm, Ekoloji və Təbii Sərvətlər Naziri artıq xəbərdarlıq edib ki, bu həftədən etibarən havalar dəyişməyə başlayacaq. Bu barədə biz biraz sonra əməkdaşımızdan məlumatları almağa çalışacağıq. Ümumiyyətlə, ekoloji tarazlığı pozan səbəblər nədən ibarətdir? Bu dünya üçün əlavə hansı təhdidləri gətirə bilər? Bütün bunlarla bağlı müzakirəmizi ekoloq Çingiz İsmayılovla aparmaq istəyirdik. Çingiz bəy, zəhmət olmasa buyurun studiyamıza. Xoş gördük sizi. Hər vaxtınız xeyir olsun. Salam. Xoş gördük sizi. Çingiz bəy, ilkin olaraq bilmək istəyərdik, son vaxt elə ölkəmizin özündə, elə dünyanın özündədir. Kəskin bir qlobal istiləşməyə müşahidə edirik. Məsələn, fevral ayıdır, yüksək temperatur, çoxlar bunu yaxşı al kimi hesab edirlər. Nə dərəcədə ciddi problem yarada bilər? Ümumiyyətlə, bu problemdir mi? Təbii ki, bu problemdir. Belə ki, dünyada cərəyan edən qlobal iqlim dəyişməsi artıq bir il deyil, 10 il deyil, uzun illərdir davam edir və bu barədə ilk dəfə BMT-nin yəni ciddi bir sənəd kimi 1992-ci ildə Çərçivə Konvensiyası iqlim dəyişməsi ilə bağlı qəbul olunmuşdur və o dövrdən başlayaraq dünyada yüksək səviyyədə dövlətlər arası iqlim dəyişməsi ilə bağlı müxtəlif zirvə toplantıları keçirilmişdir. Təbii ki, bu proseslərin gedişi insanın təsiri vardır, ancaq bunu daha elə zaman-məkan çərçivəsində retro baxış etsək, görərik ki, dünyanın keçmiş tarixində belə proseslər mütəmadi olmuşdur. Yəni, iqlim bir dövr istiləşmə gedirdi, bir dövr soyuqlaşma gedirdi, yəni planetimiz buzla örtülü olmuşdur, çox isti dövrlər olmuşdur. Və bu təbii bir prosesdir. Yəni, bu dövrü təkrar olunan prosesdir. Bu da qlobal proseslərlə bağlıdır, günəşin fəallığı ilə bağlıdır, yerin təkində gedən proseslərlə bağlıdır və əlbət ki, insanın da təsiri vardır, ancaq insanın təsiri iqlim dəyişməsinə həll edici rol oynamır. Yəni, biz bunu anlamalıyıq. Yəni, məkan, lokal, regional səviyyədə insan iqlimin dəyişməsinə təsir edə bilər, ancaq planetar miqyasda yox. Bu, günəşin fəallığı ilə bir daha deyirəm, bağlıdır. Yerin ekliktikası üzərində, orbitində fırlanması ilə, sürəti ilə bağlıdır. Yerin oxunun, bucağının dəyişməsi ilə bağlıdır. Yəni, buna belə, yenə deyirəm, məkan-zaman çərçivəsində baxsaq, bunu bir təbii qəbul etməliyik və insan indi olmasaydı da yenə də iqlimdə dəyişiklik baş verəsiydi. Bu təbii bir prosesdir. Biz bunu anlamalıyıq. Çingiz bəy, söylüyorsunuz ki, bu təbii bir prosesdir və normal qəbul edilməlidir. Digər tərəfdən isə qlobal iqlim dəyişikliyi ilə bağlı sammitlər keçirilir və problemlər həmin sammitlərdə çox geniş şəkildə işıqlandırılır. Bugün sənaye müəssisələrinin nə qədər təbiətə ziyan vurulduğundan danışılır. Hətta bizim elə kiçik götürsək, öz ölkəmizdə belə nə qədər avtomobillər var. Bugün bunlarla bağlı da bir tədbirlər görülməsinə ehtiyac var. Lokal səviyyədə müzakirə etsək, yəni Azərbaycan üçün müzakirə etsək, bugün hansı tədbirləri görməyimizə ehtiyac var?
Təbii ki, insanın da təsiri vardır. Bir daha təkrar edirəm, bu planetar miqyaslı təsir deyil. Lokal, regional səviyyədə təsir vardır. Əlbəttə ki, bəs bu toplantılar, zirvə toplantılarının keçirməsinin əsas məqsədi odur ki, bu planetar dəyişikliyinə yanaşır. İnsan da öz təsirini tənzimləsin. Yəni, sənaye məsələlərinin tullantılarıdır, avtomobil nəqliyyatının hərəkətidir. Bunlar hamısı əlbəttə ki, təsir edir. Ancaq bir daha təkrar edirəm, planetar miqyaslı bu xarakter daşımır. Bu, regional, yerli miqyası. Əlbəttə ki, indi bilirsiniz ki, dünyada inkişaf etmiş ölkələrdə artıq elektromobillərə keçirlər. Bizdə də bu tendensiya başlamışdır, müxtəlif güzəşlər edirlər. Bu da əlbəttə ki, şəhərə, megalopolislərə, urbanistik zonalarda sənaye tullantıları ilə yanaşı, avtomobil nəqliyyatının hərəkəti ilə əmələ gələn tullantıların azalmasına səbəb olacaqdır. Bakıda da bu bizim ölkəmiz üçün, yəni ən iri sənaye şəhəri Bakı üçün də bu çox aktualdır. Çünki Bakıda indi sənaye müəssisələrindən daha çox avtomobil nəqliyyatı təsir edir. Və burada da bilirsiniz ki, bu elektromobillərə keçiddən yanaşı müasir yanacaqlarına Avro 5-dir, Avro 6-dır. Yəni yeni tip avtomobillərin istifadəsi, uzun müddət istifadə edilən avtomobillər istifadədən çıxarılmalıdır. Yəni müxtəlif tədbirlər görülməlidir. Bununla yanaşı əlbəttə ki, bu intellektual idarə etmə baxımından şəhər daxilində yolların işıqforları düzgün qurulmalıdır, yolların buraxılış imkanları artırılmalıdır. Yəni, bax, bütün bunlar kompleks şəkildə sistemli yanaşılsa, əlbəttə ki, Bakının ekoloji vəziyyətinin düzəlməsində, yaxşılaşmasında öz rolunu oynayacaq. Çingiz müəllim, hal-hazırda dünyada bir siyasi-iqtisadi problemlər, gərginliklər davam edir və bütün aparıcı ölkələr əməl edirlər, öz fikirlərini, öz maraqlarını güdürlər. Amma Azərbaycanın da daxil olduğu bir Paris sazişi var və bu sazişə uyğun olaraq 2030-cu ilə qədər səhv eləmirəmsə emisiyalar yarıya kimi azaldılmaz, 2050-ci ilə kimi sıfır endirilməsi ilə bağlı razılıq əldə olunub. Niyə bəs bu qaydalara? Həmin o birinci təklif verən, imzalayan ölkələ Birləşmiş Ştatlar, Çin, Rusiya və s. əməl eləmir. Bilirsiniz, siz haqlı qeyd etdiniz. Bu Paris sazişinə demək olar ki, bütün ölkələr qoşulub və bilirsiniz ki, Biden qayıtdı bu sazişinə bundan qabaq ki, administrasiya ABŞ-ın bu sazişdən çıxmağı elan etmişdir. Bu aparıcı ölkədir, ən çox sənaye tullantıları atmosferə atır. Burada bilirsiniz, belə bir paradoksal bir ziddiyyət yaranır. Yəni, iqtisadi inkişaf bu eyni zamanda ətraf mühitə təsirinin artırmasına gətirib çıxarır. Yəni, bir tərəfdən biz istəyirik iqtisadi davamlı inkişafı təmin edək. Digər tərəfdən atmosferə atılan zərərli maddələrin azaldı. Yəni, burada ziddiyyət nədən ibarətdir? Ölkələr arasında olan fərqlər, yəni inkişaf etmiş ölkələr müasir texnologiyaları tətbiq edərək, baxmayaraq ki, istehsal artır. O, tullantıların azalmasına deməli, təmin edirlər. Ancaq geridə qalmış ölkələr müasir texnologiyalara malik deyirlər, yəni tullantıların azaldılması üçün. Bunları da əldə etmək üçün vəsait lazımdır. O vəsait maliyyə imkanları da yoxdur. Deməli, bir tərəfdən inkişaf etmiş ölkələr iqtisadi inkişafı təmin edirlər, eyni zamanda tullantıların təkrar emalı üçün müasir texnologiyalar tətbiq edirlər. Geridə qalmış ölkələr inkişaf etmək cəhdləri ilə yanaşı o tullantıların azaldılmasını əldə etmək imkanlarına malik deyil. Yəni, bax, burada onun üçün də bu Paris sazişinin sənədlərinin həyata keçirilməsi üçün əlbəttə ki, inkişaf etmiş ölkələr bu haqda da düşünməlidir ki, geridə qalmış ölkələrə müasir texnologiyanın ötürülməsində köməklik etməlidirlər. Onda o tullantıların azalması da biz nəticəsini görəcəyik. Çünki biz əgər qitələr üzrə, ölkələr üzrə tullantıların dəyişilməsi deməli, meyillərini görsək, biz görərik ki, Avropada son illər tullantıların azalmasında hansısa bir irəliləyiş vardır. Ancaq geridə qalmış ölkələrdə əksinə tullantılar artır. Baxmayaraq ki, iqtisadi artım tempi Avropa ölkələrində kimi deyil.
Yani bak bu ziddiyyətdir. Yani bu inkişaf etmiş ölkələr artık düşünməlidirlər ki, planetar miqyasda iqlimi dəyişikliyin qarşısını almaq üçün öz imkanlarını deyim ki, texnoloji baxımından, maliyyə baxımından yardım etməlidirlər geridə qalmış ölkələrdə ki, belə natarazlıq olmasın. Bu çox vacibdir. Çingiz müəllim, söylədiyiniz kimi bir tərəfdə iqtisadiyyatların inkişafı var, bu da qaçılmazdır. Yəni, dünya buna getməlidir. Digər tərəfdən isə iqtisadiyyat inkişaf etdikcə təbiətə daha çox zərər dəyir. Bunu da biz balanslaşdırmaqda çətinlik çəkirik. Yəni, dünyada bununla bağlı bir çətinlik var. Amma tullantıların təkrar emalı məsələsindən danışdınız. Ölkəmiz üçün də bu məsələ aktualdır, düzdür. Son illərdə müəyyən işlər görülüb, amma bugün də biz hələ də plastik torbalardan geniş şəkildə istifadə edirik və tullantıların təkrar emalına bir o qədər də, belə deyim, geniş şəkildə layihələr icra etmirik bununla bağlı. Hansı işlər görə bilərik və nə üçün insanlar plastik torbalardan imtina etməlidir? Bununla bağlı dəfələrlə danışılıb, amma istəyərdim bir də siz danışasınız. Çox sağ olun, vacib məsələni qaldırırsınız. Mən bir neçə dəfə öz çıxışlarımda demişəm ki, bizdə artıq dünyada tətbiq olunur mavi iqtisadiyyat. Göy iqtisadiyyat, yaxud yaşıl iqtisadiyyat həmişə tullantıların təkrar emalını nəzərdə tuturdu. Göy mavi iqtisadiyyat o tullantıların həcminin azalmasını nəzərdə tutur. Yəni bu sanki insanın bu idraki ilə bağlıdır. Yəni biz istifadə bu istehlak nəfsimizi dırnaq arası belə deyim, biraz dəyişməliyik. Yəni biz daha çox istifadə edirik, daha səmərəsiz istifadə edirik, onun üçün də tullantılar artır. Biz deməli, bu qıtlıqdan, su qıtlığıdır, material qıtlığıdır, bunu nəzərə gələcəkdə bu qıtlıq yaranacaqdır. Yəni, bunları nəzərə alaraq biz istehlak mədəniyyətimizi dəyişməliyik. Yəni, biz yalnız nə qədər bizə lazımdır, o qədər istehlak etməliyik. Bizdə düşüncə dəyişilib. Həmən paketlərə deyirəm. Baxın, bizim supermarketlərdə insanlar müxtəlif çeşiddə mallar alırlar. Baxın, neçə paketə qoyurlar? 15 paketə. Bu, istehlak mədəniyyətidir. Bunlara qoymaq olar bir paketə. Deməli, biz düşüncəmizi dəyişməliyik. Biz o istehlak nə qədər bizə lazımdır, o qədər məhsul götürsək, onda tullantı da az olacaq, onda təkrar emal etmə problemi də belə kəskin durmayacaq. Yəni, biz düşüncəmizdə bu istehlak etdiyimiz yanacaqdır, sudur, hansısa bir xam maldır, ona münasibətimizi dəyişməliyik. Baxın, bizdə indi əkinçilik inkişaf edir, kənd təsərrüfatı inkişaf edir. Necə biz orada suyu sərf edirik? Yaxud məişətdə biz suyu necə sərf edirik? Bu, iqlim dəyişməliyi ilə bağlı olaraq Azərbaycan quraq, yarım quraq zonadır əksər hissəsi. Deməli, bizdə bu 21-ci əsr deyiblər, dünyada münaqişələr əgər 20-ci əsr yanacaq əsasında olubsa, indi su əsasında olacaq. Yəni, bu artıq bütün tərəflərlə qəbul olunmuşdur. Deməli, biz hər bir məhsula, xammala münasibətimizi dəyişməli istehlak baxımından. Onda tullantı da az olacaq, onda bu problem də belə kəsin durmayacaq. Çünki mən təkcə biz deyil, beynəlxalq ekspertlərində araşdırmalar onu göstərir ki, son 100 ildə ölkəmizdə temperatur nə qədər artıb. Nəticədə sizin dediyiniz kimi kür quruyur, torpaqlar şoranlaşır, quraqlaşır, elə Xəzər də səviyyəsi ya qalxır, ya düşür. Bunlar da çox ciddi problem olacağını indidən proqnozlaşdırırlar və əsrin sonuna kimi temperaturun 20 dərəcə artacağı, yağışların azalacağı. Hesab edir ciddi problemdir. Bunu yalnız biz mi həll eləməliyik? Bu söhbətdə dediyiniz həmin torbalar və yaxud hibrid avtomobillərdən istifadə. Burada dövlətin, hökumətin üzərinə hansı öhdəliklər düşür? Bu qlobal miqyasda da həll olunmalıdır. Bəs biz ölkə olaraq nə etməliyik? Çünki artıq kür quruyub. Yəni, bununla bağlı demək olar ki, Kənd Təsərrüfatı Nazirliyi bir xəbərdarlıq edib. Yaxşı, fermer etdi. Bəs başqa yollar nədir sizcə? Siz deyirsiniz, hökumət axı bizim dövlətimiz, hökumətimiz rəsmi bu sazişlərə qoşulub imza atıb və bu öhdəlikləri də daşıyır. Təbii ki, müvafiq dövlət strukturları bu öhdəliklərə uyğun olaraq tədbirlər planı qəbul etmişdir və bu tədbirlər planını müxtəlif sahələrdə tətbiq edir. Ancaq mən bir daha deyirəm, biz hər bir insan
öz münasibətini dəyişməlidir. Bilirsiniz, bu dövləti biz hər şeyi yükləmək bu düzgün deyil. Bu, xüsusən ekoloji vəziyyətinin dəyişməsi ilə bağlı. Axı, bu bizim çevrəmizdir. Bizim öz düşüncəmiz, istehlaka mədəniyyətimiz dəyişməsə, heç bir dövlət tədbirlərin nəticəsi verməyəcəkdir. Baxın, dövlət indi Qarabağdan azad olmuş ərazilərdə meşəliklər yaradır. Ölkənin digər yerlərində. Ancaq bir tamadı, siz görürsünüz, televiziya verilişlərində göstərirlər, haradasa meşəliklər qırılır. Deməli, biz düşüncəmizi dəyişməsək, dövlət nə də etsə, mənası nəticə istədiyimiz əldə edə bilməyəcək. Yəni, biz hər bir insan, o balaca uşaq bağçadan olaraq, məktəblidir, universitetdə oxuyandır, hansısa bir işdə işləyən insandır. Hər bir insan bunu anlamalıdır ki, bu bizim yaşayış mühitimizdir. Yəni, bizim yaşayış mühitimiz yalnız o dörd divar yaşadığımız ev deyil, otaq deyil, yaxud iş deyil. Küçəyə çıxırıq, bu bizim mühitimizdir. Əgər biz küçədə paketlər uçur, görürük və buna laqeydi özümüz də atırıq, dövlət buna nə edə bilər? Deməli, biz dəyişməliyik. Bizim düşüncəmiz dəyişməlidir. Niyə o dövlətlərdə ki, harada ki, siz hər birimiz gedəndə görürük, hər yer tərtəmizdir. Bunu dövlət etmir, bunu insanlar edir. Bizim, baxın... Qaydalar eləyirəm də çəkizməliyik. Əlbət ki, bələdiyələr, baxın, qəşən qutular qoyurlar, zibil qutular. Baxın, ağzı açıq, paketlər uçur, bunu biz edirik də. O qutuların qapısı, deməli, örtüyünü kim örtməlidir? Dövlət örtməlidir, o zibil atan örtməlidir də. Etmirlər bunu. Yəni, biz bunu burada biz düşüncəmizdə dönüş etməsək, xeyr yoxdur. Baxın, turist mərkəzləri var dağ yerlərində. Gedin, baxın, onun çevrəsində nələr baş verir. Acınacaqlıdır. Zibil qutuları da yoxdur ama. Zibil qutuları yox. Hər yer zibil xanadır. Turist mərkəzi ən müasir, qəşəng, hər şey qəşəngdir. Ətrafına baxırsan, zibil xana. Başa düşsünüz, çox belə paradoksdur. Ki, turist mərkəzi çox qəşəng, müasirdir. Ətrafı zibil xana. Bilirsiniz, bu bizim mədəniyyətimizdir. Bu bizim düşüncəmizdir. Onun üçün də siz haqlı deyirsiniz, dövlət öhdəliklər götürür, sənədlər imzalayır, tədbirlər planı həyata keçirir. Ancaq biz dəyişməsək xeyri yoxdur. Biz dəyişməliyik, hər birimiz dəyişməliyik. Uşaq dəyişməlidir, böyük dəyişməlidir, təbliğ olunmalıdır. Bunu marifləndirmək baxımından mütəmadi bu belə bir proqramlar aparılmalıdır ki, insanlar anlasınlar, istehlak mədəniyyəti dəyişmədi. Bax, ən vacib budur. Biz istehlak mədəniyyətimizi dəyişməsə, tullantılar olacaq. Çingiz müəllim, minnətdarıq sizə studiyamıza gəldiyinizə görə kifayət qədər aktual bir mövzudur və siz də maariflendirmə işləri apardınız. Təşəkkürümüzü bildiririk. Çox sağ olun. Sağ olun. Belə dəyərli izləyicilərimiz, əlbəttə ki, ekoloji problemlər fonunda biz cəmiyyət olaraq nə edə bilərik və yaxud da hökumət bununla bağlı hansı addımlar atmalıdır bu istiqamətdə danışdıq və ekspertimiz söylüyor ki, diqqətli olmalıyıq. Biz marketlərə gedərkən və yaxud da hər hansı bir məhsulu istehlak edərkən hər zaman bütün bu məsələləri də nəzərə almalıyıq. Xüsusilə də Rəsim, məni həqiqətən də marketlərə gedərkən insanların plastik torbalardan həddindən artıq çox istifadə eləməsi narahat eləyir. Bəzi hallarda dəfələrlə vurğulanır ki, hər kəs özü ilə bir paket apararaq da bunu icra eləyə bilər. Amma təəssüflər olsun ki, ölkəmizdə hələ də bu mədəniyyət formalaşmayıb. Yəqin ki, Avropa ölkələrində olan bu sistem bizdə də nə baxsa tətbiq olunacaq deyə ümid edirik. Keçək digər mövzumuza, kifayət qədər aktual bir mövzudur. Bəli, magistratura imtihanlarla bağlı istəyir ki, Dövlət İmtihan Mərkəzinin əməkdaşı ilə biz müzakirəmizi aparaq. Qəbul imtihanı artıq keçirildi və bizə Xanlar Xanlarzadə məlumat verəcək və səhv etmirəmsə bizimlə bağlantıdadır. Xanlar bəy, xoş gördük sizə. Hər vaxtınız xeyr olsun, Xanlar bəy, salamlayırıq sizə. Salamlayıram. Xanlar bəy, artıq magistraturaya qəbul başa çatıb və səhv etmirəmsə 17 mindən çox bakalavr öz ərizəsini təqdim eləyib. Necə keçdi və ümumilikdə məlumatlar nələrdən ibarətdir? Bəli, dünən biz ilk cəhdi keçirdik. 17.097 bakalavrın imtihanda iştirakı nəzərdə tutulmuşdu. Fevralın 1-dən 10-a qədər olan müddətdə biz qeydiyyat prosesini elan eləmişdik və bu qədər bakalavr öz ərizəsini təqdim eləmişdi. İmtihanlar 7 şəhər və rayonda təşkil olundu.
Və saat 11-də başladı, 3 saat müddətində aparıldı. Daha sonra biz elan elədik imtahanın nəticələri ilə bağlı ki, 3 gün ərzində emal olunacaqdı. Bugündən etibarən bu prosesə start veriləcək və ikinci gün axşam saatlarında və yaxud da ki, ola bilsin ki, üçüncü gün ərzində bu imtahanın nəticələri elan olunacaqdır və hər kəs öz balı ilə Dövlət İmtahan Mərkəzinin saytında tanış ola biləcəkdir. İmtahanla bağlı Dövlət İmtahan Mərkəzində operativ qərargah da yaradılmışdır. Bütün imtahanın gedişatı daim nəzarətdə olmuşdur və hansısa bir deyək ki, negativ hal imtahanda ümumilikdə olmamışdı. Ancaq çox təəssüf ki, bir nəfər də mobil telefon aşkar olunmuşdu. Həmin o şəxs də imtahandan kənarlaşdırılıbdır və onun nəticəsi ləğv olunacaqdır. 3 nəfərdə isə çox funksiyalı ağıllı saat aşkar olunubdur. İndi bununla da bağlı müəyyən araşdırmalar aparılır və araşdırma nəticəsinə uyğun olaraq da qərar qəbul olunacaqdır. İmtahan nəticələri ilə bağlı, ümumiyyətlə imtahanla bağlı İmtahan Mərkəzi tərəfindən apellyasiya komissiyası da təşkil olunur. Ayın 24-dən bu komissiya fəaliyyətə başlayacaqdır və çox güman sabah səhər saatlarından etibarən Dövlət İmtahan Mərkəzinin saytında apellyasiyaların qəbulu üçün ərizə forması da elektron formada yerləşdiriləcəkdir və kimin imtahanla bağlı hansısa bir müraciəti olarsa elektron qaydada həmin o səhifədə qeydiyyatdan keçib öz ərizəsini təqdim edə bilər. İlkin olaraq, hər hansı bir narazılıq əldə etmişsinizmi? Yəni, bununla bağlı bir şikayət, narazılıqlar gəlibmi sizə? Yox, Dövlət İmtahan Mərkəzi tərəfindən biz sosial şəbəkələrdə də bu xəbəri paylaşmışıq. Həmin o xəbərdə də elə bir ciddi narazılıq yoxdur. İmtahanın ümumi çətinlik səviyyəsi ilə bağlı da biz baxırıq, şərhləri oxuyuruq, tanış oluruq. Hər hansı bir deyək ki, bir narazılıq yoxdur. Həmişəki kimi normal qaydada bir imtahan keçib, əgər biz o əks, deyək ki, bizlə əlaqə vasitələrindən olan imkanları təhlil eləsək, görərik ki, bakalavrların bilik səviyyəsinə uyğun bir imtahan olubdur və burada hansısa bir narazılıq yoxdur. Təşəkkürümüzü bildiririk. Xanlar bəy, sizə minnətdarıq bağlantıya qoşulduğunuz üçün və magistratura imtahanlarının gedişatı barədə son məlumatları əldə etdik. İlkin məlumatlar ondan ibarətdir ki, hələ ki, hər şey qaydasındadır, amma apellyasiya şikayətləri üçün də imkanlar yaradılacaq deyə söylədi Xanlar bəy. Yəqin ki, bir neçə gündən sonra daha ətraflı məlumat əldə edəcəyik ki, problemlər olubmu, olubsa hansı istiqamətlərdə? Digər xəbər isə məlumat Biz istəyərdik həmkarımız Leyladan əldə edək. Biraz əvvəl dediyimiz kimi Ekoloji və Təbii Sərvətlər Nazirliyi xəbərdarlıq etdi. Havalar dəyişəcək. Elə bugün səhər saatlarında biz həmin dəyişikliyi müşahidə elədik. Ümumiyyətlə, bugün bəli, həftə ərzində bu havaların soyuqlaşmaya doğru gedəcəyi ehtimalı varmı? Elə bizə həmkarımız Leyla rəhmi çatdırsın. Salam Leyla, sabahın xeyir olsun. Hər vaxtın xeyir olsun. Hər vaxtınız xeyir Rasim, hər vaxtınız xeyir Çinarə. Bəli, sizin də qeyd etdiyiniz kimi, ötən günlərə nisbətdə havanın temperaturunun bir qədər endiyini, küləyi müşahidə edirik və eyni zamanda nəzərə alsaq ki, mart ayı da xalq arasında boza kimi nəzərə alınır və havanın stabil bir temperaturu olmur. Elə biz bunu dünən gecə saatlarından başlayan və hazırda da davam edən dumanlı hava şəraiti ilə müşahidə edə bilərik. Xüsusilə sürücülərin nəzərinə çatdıraq bu hava şəraitini və diqqətli olmalarını tövsiyə edirik. Ümumiyyətlə, ilk iş günlərində havanın temperaturunun necə olacağı, xəbərdarlıq varmı? Bu barədə daha ətraflı məlumatı Gülşad Məmmədovadan alaq. Gülşad xanım, hər vaxtınız xeyir olsun. Eşidirik. Hər vaxtınız xeyir olsun. Bəli, artıq səhər saatlarından paytaxtda mülayim cənub-qərb küləyinin güclənməsi müşahidə olunur. Bugün küləyin maksimal sürəti ara bir 15-20 metr saniyədə olacaq. Əsasən yağmur hava şəraiti müşahidə olunur. Artıq axşam saatlarından paytaxtda dumanlı hava şəraitində biz müşahidə edirik. Bu gün gündüz saatlarında cənub-qərb küləyinin arabir güclənməsi dumanın tədricən səngiməsinə şərait yaradacaq. Havanın temperaturu gündə saatlarında 9-12 dərəcə isti olacaq. Eləcə də sabah paytaxtda əsasən yağmur hava şəraiti gözlənilir və bugün mülayim cənub küləyi müşahidə edirik. Sabah isə gündüz saatlarında arabir gücünə şimal-qərb keçəcək. Bölgələrdə də əksər rayonlarda Əsasən yağmur hava şəraiti müşahidə olunur, lakin axşam və sabah bəzi dağlıq və dağətəyi rayonlarda yağıntılı hava şəraiti gözlənilir. Gecə və səhər saatlarında bəzi bölgələr duman olacağı da istisna olunmur. Havanın maksimal temperaturu mərkəzlərin rayonlarında 15-18 dərəcədək isti, dağlarda isə 5-10 dərəcə isti olacaq.
Teşekkür ederim, çok sağ olun ve bir daha nəzərinizə çatdıraq ki, dumanlı hava şəraiti növbəti gündə də davam edəcək və küləyin də bizi müşahidə eləyəcəyi gözlənilir. Necə deyərlər, əynimizi qalın eləməkdə fayda var. Bizdən bu qədər, sözü sizə ötürürük. Təşəkkürümüzü bildirir. Leyla, sənə minnətdarıq son məlumatları təqdim etdiyin üçün. Bəli, havalar yenidən dəyişəcək və soyuq havalar yenə də həyatımıza daxil oldu. Əslində, biz qlobal iqlim dəyişikliklərindən danışdıq az öncə. Doğrudur, qışda isti havanı görəndə sevinirik, amma əslində qlobal miqyasda bu həm də təhlükədən xəbər verir. Bu səbəbdən də elə qışda qış havasını yaşamaq daha yaxşıdır bəlkə də. Bəli, yəni küləkli, dumanlı olacaq bu həftə daha çox və xüsusilə yəqin ki, dövlət yol polisi də bununla bağlı xəbərdarlıqlarını edəcək və sürücülərə daha diqqətli olmalıdırlar əsasən bizim sürücülərimiz və rayonlara gedən sürücü və sərnişinlərimiz. Xəbərlərimiz var, istərdik onları çatdıraq. İlk xəbərimiz Xəzər dənizində zəlzəl olub və yenə Respublika Seismoloji Xidmət Mərkəzindən bu məlumat yayılıb. Məlumatda qeyd olunur ki, zəlzəl 60 km dərinliyində və 3,1 bal gücündə olub. Təkanlar yerli vaxtla saat 5:10-da qeyd alınıb, yəni Xəzər dənizində zəlzələ olub. Energetika Naziri Pərviz Şahbazov Qətərin enerji məsələləri üzrə Dövlət Naziri Saad Şeridə Al-Kaybinin dəvəti ilə bu ölkəyə səfər edib və bu barədə nazirlik məlumat yayıb. Qeyd olunur ki, nazir bugün və sabah paytaxt Dohada keçiriləcək qaz ixrac edən ölkələr forumunun nazirlər iclasında, eləcə də dövlət və hökumət başçılarının 6-cı samitində iştirak eləyəcək və toplantılarda qlobal qaz bazarının mövcud vəziyyəti, inkişaf perspektivləri və qaz ixrac edən ölkələr arasında əməkdaşlığın genişləndirilməsi ilə bağlı məsələlərin müzakirə olunacağı gözlənilir və Pərviz Şahbazovun hər iki tədbirdə çıxışı və bir sıra iki tərəfli görüşləri də nəzərdə tutulub. Qərb Rusiya gərginlikləri maliyyə bazarlarından da yan keçməyib, qızıl dəyər itirir, neftdə də ucuzlaşma var, təbii yanacaq isə bahalaşır. Hal-hazırda hansı qiymətlərə satılır? Qısa olaraq və iç qazdan, daha doğrusu qızılın qiymətindən başlayıq, 1894 dollara hər unsiya üzrə təxminən satılır. Bu da 0,13%-in üzərində bir ucuzlaşma dəyər itkisi deməkdir. Neftin qiymətinə gəlincə, həm Azerlight, eyni zamanda digər markalardan olan neftin qiymətində 0,15% dəyər itkisi ucuzlaşma var, təbii yanacaq isə bahalaşıb. Əsas səbəblər nədir? Biz yəqin ki, maliyyə bazarları üzrə ekspertlər biraz sonra növbət saatlarda danışacaq. Birləşmiş Ştatlar Prezidenti Joe Biden də böyük yetilik liderləri ilə fevralın 24-də video formatda keçirəcəyi görüş zamanı Ukrayna ətrafında vəziyyəti də müzakirə eləməyi planlaşdırır deyə bu barədə məlumat Bidenin iş qrafikində yer alıb. Yəni 3 gün sonra bu görüşün də keçilməsi Ukrayna ətrafında vəziyyətin müzakirəsi yenidən gündəmdə olacaq. Dəyərli izləyicilərimiz, təqdim eləyəcəyimiz xəbərlər bunlardan ibarət idi. Ən azından verilişimizin birinci hissəsi üçün az sonra AL24-də xəbərlər buraxılışını izləyəcəksiniz və təqdim etmədiyimiz digər məlumatlar haqqında da xəbərlər buraxılışından son məlumatları ala biləcəksiniz. Biz isə verilişimizin ikinci hissəsində digər aktual mövzuları da müzakirəyə çıxaracağıq. Odur ki, bizi izləməyi unutmayın.